İmam Cümə deyib ki, Azərbaycan bu sahədə olduqca güclüdür, lakin təəssüflər olsun ki, Azərbaycan hər zaman diqqətdən kənarda qalır. Uzun illərdir ki, mis zavodu ilə birlikdə bir neçə emal fabrikinin təməli qoyulub, ancaq hamısı buraxılıb. İmam Cümə hesab edir ki, Azərbaycan süngün mis mədəninin kənarında əritmə zavodu olmalıdır. Ətraf mühitlə bağlı problem olarsa, onu yeni texnologiya vasitəsilə həll etmək mümkündür. Ali Haşim süngün misinin xammal kimi Kirmana daşınmasını tənqid edərək vurğulayıb ki, süngün misinin istehsal etmək üçün Kirmana daşınması qəbul edilməzdir. Azərbaycanın özündə mütləq belə imkan olmalıdır. Vərziğanın süngün mis mədəni Yaxın Şərqin ən böyük mis mədənidir. Bundan öncə süngün mis kompleksinin müdiri Rıza Şərifi İranda istehsal olunan misin 40%-nin süngün mis mədəninə aid olduğunu bildirmişdi.